Əvvəllər taksidən istifadə edərkən bir çox sərnişin nağd pul problemi ilə üzləşirdi. Pul üstü qaytarılmadıqda, yaxud ödəniş üçün kifayət qədər nağd pul vəsaiti olmadıqda narahatlıq yaranırdı. Amma artıq paytaxt taksilərində bu problemlərin həlli üçün yenilik tətbiq olunub. Eləmişəm ki, nağd pul götürmüşəm, elop üstündə olmuyub. Demişəm, bəs kartın olacaq. O post termi olmadığı üçün qalmışam belə. Əvvəllər taksidən istifadə edən zaman bir çox problemlərlə üzləşirdi. Ya üzərimizdən nağd pul olmurdu, ya da yanlış məbləğ qaytarılırdı. Lakin bundan sonra bəzi taksilərdə terminallar vasitəsilə nağdsız qaydada ödəniş edə biləcəyik. Belə ki, bəzi taksilərə Azərpoçt tərəfindən bu cür terminallar quraşdırılıb. Elə isə gəlin birlikdə nağdsız qaydada ödəniş həyata keçirək. Taksilərə post terminallar quraşdırılıb. Bu, sərnişinlərə nağdsız ödəniş rahatlığı təqdim edir. Azərpoçt tərəfindən post terminallar quraşdırılıb. Azərpoçt bundan sonra da bu əməkdaşlığı həm fərdi, həm də şirkət qaydasında digər sahibkarlarla həyata keçirməyə hazırdır. Bizim taksilər daha çox görür ki, kimsə ödənişi kart üsulu ilə ödəyirsə, qaçırlar ondan. Amma post terminal quraşdırırlar. Təbii ki, ondan qaçmasalar yaxşıdır, amma olmağı daha yaxşıdır. Bizlər vaxtlarda elə bil ki, üstümüzdə xırda falan olmayanda, yaxınlıqda da gec vaxtı mağazin falan olmayanda xırda tapılmır. Yəni, yaxşı olardı ki, kartla ödəniş eləmək olardı. Post terminallar yalnız sərnişinlər üçün deyil, sürücülər üçün də rahatlıq yaradır. Sürücülər deyir ki, bu ödənişi mübahisəli hallarını daradan qaldırar. Demək olar ki, 80%-i, 85%-i nağdsıza üstünlük göstərirlər. Hər hansısa bir negativ hal olmur, olsa belə biz onun verdiyi ödənişi, geridə qalan ödənişi nağdsız şəkildə onun hesabına köçürə bilirik. Qeyd edək ki, qısa zaman ərzində post terminallar vasitəsilə 4178 əməliyyat icra olunub, dövriyyə isə 146 min manat təşkil edib. Bəyim Mahir Qızı, Amil Əliyev, Fidan Səfər, Space Xəbər.